Tədqiqatçılar robotun qanı rolünü oynayan akkumulyator mayesi ilə işləyən robotlaşdırılmış balıq yaradıblar. Bərk cisimli batareyalarla təchiz olunmayan yumuşaq robot balıq enerjini akkumulyasiya edən və balığın üzgəclərini hərəkətə gətirən iki təyinatlı maye ilə işə salınır. Belə yanaşma robota dar məkəndə daha çox enerji toplamağa və ağır eləcə də böyük akkumulyator bloklarından istifadə etmədən daha çox işləməyə imkan verir. Bu, insan müdaxiləsi olmadan tapşırıqlar yerinə yetirən robotların yaradılmasında irəliləyişdir. Uzun müddət ərzində müstəqil işləyə bilən avtonom robotların hazırlanması robotexnikasında əsas problemdir. Robotlara təkrar enerji toplamadan müxtəlif tapşırıqların yerinə yetirilməsi üçün çoxlu enerji tələb olunur. Akkumulyator sayının artırılması robotun çəkisini ağırlaşdırdığına görə onun hərəkət etməsi üçün daha çox enerji lazımdır. Robotların hissələrinin hərəkəti üçün mexanizmlərdə dövr edən adi hidravlik mayədən istifadə əvəzinə robot texnikası qrupu robotu enerji ilə təmin edən, eləcə də üzgəclərin hərəkəti üçün nasosu işə salaraq balığı üzməyə məcbur edən akkumulyator mayesini tətbiq edib. Belə də ayrıca batareya və hidravlik maye sistemi ilə təchiz edilən qurğularla müqayisədə ehtiyat enerjinin miqdarını 325% artırıb. Mütəxəssislərin hesablamalarına görə, robot təkrar enerji toplamadan 37 saat işləyə bilir. Akkumulyatorun olmaması robotun manevr etmə qabiliyyətini yüksəldib. Tərtibatçıların sözlərinə görə, yeni texnologiya gələcəkdə robot və digər qurğuların səmərəliyinin və davamlığının artırılması üçün istifadə oluna bilər. BMW yeni motosikletini görüntülüyüb. Gələcəyin iki təcərlisi Motorrad Vision DC adını alıb. Elektrobike bir tərəfdən Bavaria modellərinin xarakterik xüsusiyyətlərini götürüb, digər tərəfdən tamamilə yeni idarə etmə təqdim edib. Şirkət konseptin özəlliklərindən danışmayıb. Məlum olan odur ki, akkumulyator çərçivə güc sistemi strukturuna inteqrasiya olunub. Bateriyaların və motorun soyulmasına güclü ventilyatorlar cavab verdi. Onlar elektromotosikletin hərəkətdə olub-olmamasına görə mövqeyini dəyişir. Layihənin seriyalı olacağına dair hər hansı bir açıqlama yoxdur. Çünki bir əsrdir 2 litrlik boxer mühərrikli bayqlar istehsal edən BMW şirkəti üçün elektrikli sistemə keçid asan məsələ deyil. Motorrad Vision DC motosikleti ilə almanlar öz imicini qoruyub saxlamaq şərti ilə ətrafa zərərli maddələr ifraz etməyən model buraxmaq niyyətindədirlər. BMW Motorradın dizayn bölməsinin rəhbəri Edgar Heinrich güman edir ki, mühəndislər komandası bu işin öhdəsindən gəliblər. Kano təhsil startapı Microsoft korporasiyası ilə birgə sensor ekrana malik Kano PC hibrid planşetini təqdim ediblər. Yeni cihaz müstəqil quraşdırılma üçün konstruktor şəklində işlənib hazırlanıb və modulyar komponentlərdən hazır qurğu yığmağa imkan verir. Analoji cihaz Windows 10S əminət sisteminin idarəetməsi altında işləyir. Kano PC cihazı 11.6 dümlü ekran və klaviatura çıxılla təchiz edilib. Qurğunun arxa paneli şəffafdır. Cihazın 4 nüvəli Intel Atom X5 Z8350 prosesoru, 4 GB əməli yaddaş, 64 GB flash yaddaş və mikro SD yaddaş kartları üçün slotu var. Wi-Fi və Bluetooth adaptorları, HDMI konnektoru, həmçinin 3.5 mm-lik qulaqlıqlar üçün port nəzərdə tutulub. $300 dəyərində olan yeni qurğu oktyabrın 21-dən etibarən Amerika Birləşmiş Ştatları, Kanada və Böyük Britaniyada satışa çıxarılacaq.